Yaxşı, maksatımız. Hürmətli abunəçilərimiz, assalamu alaykum sizlərə. Növbətdəki maşınımız 2013-cü ildə işləb çıxarılmış, 3-cü pozisiya Cobalt-umuzu göstərimiz. Cobalt-umuz yürgən probegi neçə bunu? 470 min kilometr yürgən, 3-cü pozisiya maşınımızın narxı çıralınaq 64 milyon son pula verilədi maşınımız. 3-cü pozisiya 64 milyon son. Maşının fonu bir kimi çıxar, qaç gərək, əybi. Arkasında farlar var. İndi mədəcədə işləri bayırken maşında. Ben fərinin namazsız gerek. Kapıdan uzakız, açıq qoymuz. İşe başlasız, açıq qoymuz. Şu üçün zor olur, başqa şey düşünməklə. Kulans maşınımız 64 bin son pula bəllədi. Matiz baxa. Yəni üstündə geçirdilə. İstir sana adama bəramız. Ləyəkin, bizə patlıçik olsun gerek. Usta maşın xayrlı maxır. Hesab, xayrını görək. Xullas maşınımız koşu bir hafta savdalar, zonik bazamızda satıva koyduk hürmetli abunaçlarımız. Gəlib xarit kılışlarız mümkün. Fakat abunaçlarımıza genel bu maşını satarız.